hiss eləyirsiniz, havalar isinib. Bu da deməkdir ki, artıq yayla bağlı səyahətimizi planlaşdıra bilərik. Bunun üçün bizə təbii ki, aviabilet lazımdır. Ən ucuz aviabiletləri isə aviasales.az saytından əldə eləyə bilərsiniz. Çünki aviasales bilet satmır, ən ucuz bileti tapır. Diyan, diyanır deyəsən, səbirli ol. Qardaş, bu diyanmadı, amma biz başlayırıq. Salam herkəsə, mən Fəxri Əsədov və bu günləri sizlər üçün M5 görünüşlü bir G30 çəkirik. Amma adi G30 da deyil, onu belə göstərəcəm, bax. Plug-in hibrid bir G30 çəkirik sizlər üçün, odur ki, ekrana daha yaxın əylə. Things are getting intense, using all my sixth sense. Thought you had us figured, I can't use me at your expense. They be on that pretense, we be on some defense. Left you in the past tense, you could keep your two cents. I don't wanna be another target on a hit list. All my people running around the city like some misfits. So I'm steady praying for my brothers like a wish list. Can I trust a soul, they gon' turn on you the quickest. Deməli, millət, YouTube kanalımız bağlıdır bilirsiniz. Hal-hazırda 14-cü günü qeyd edirik və ona görə də video çəkirik. Bu videoyu bilmirəm, bəlkə də siz qısa qolda baxacaqsınız. Bəlkə də qarlı havada baxacaqsınız. İnşallah ki, elə olmaz, çox yaxın bir zamanda izləmiş olarsınız. Bilmirəm nə vaxt açılacaq. Yəni, hal-hazırda kanalın bağlı olmağı tədirginliyi ilə bu videonu çəkirəm. İlk növbədə onu deyim, ürəyimi boşaldım. İndi keçək avtomobilimizə. 2016-cı ildə bu bildiyimiz F seriyə, F30, F10 falan bunlar, vəsio. Bunları bağladılar, dedilər ki, artıq G seriyaya başlayırıq və G30 və G20 olaraq, mən, yəni belirsiniz, G80 var, G, nə bilim, 60, G60 çıxacaq, yesilişdə onu deyim. Yəni, G seriya çoxdur, əsas bizim ölkədə populyar olan nədir? G20, G30 və bugünləri sizə G30 çəkirik. G30 demək biraz xoşuma gəlmir açığı, 5-ci seriya desəm məncə daha maraqlıdır və hal-hazırda G30 Kuzov'un 7-ci nəsli, yəni 5-ci seriyanın 7-ci nəslidir bu yanımızda olan avtomobil. İndi deyəcəksiniz ki, qaqa, mənim papamda da var, heç buna oxşamır. Niyə? Çünki avtomobilimizdə çoxlu dəyişikliklər var. İlk növbədən yolda, güzgüdən falan görəndə bir M5 görüntüsü verə bilərsiniz, özü də LCI M5. LCI də nədir? Life Cycle Impulse. İndi BMW özündən biraz hoqqa çıxardıb ki, Life Cycle Impulse nədir? Həyat sənin... Həyat impulsu ətrafında dönür zad belə bir şey. Qısaca restyle deməkdir, bu belə deyim. LCI demək, restyle deməkdir. Və avtomobilimiz M5-ə yığılıb, plus M5-in belə deyim, restyle-ına yığılıb. Bunu biz artıq avtomobilimizin ön faralarından görə bilirik. Burada da BMW-nin lazer texnologiyasından istifadə olunub. Göy xətti görsəz, bilin ki, istənilən BMW modelində lazer texnologiyasıdır. Və bu texnologiyanın da çox xırdalığı var. İndi, bax, indi mən onu fikirləşirəm, beynimdə yığıram, sizə deyirəm. Deməli, 3 dənə göy ışıq var, faranın içində olan prosesdən. 3 dənə göy ışıq var. O göy ışıq fırlanır çerez güzgü, bir dənə ortada sarı ışıq var. Ona dəyir və ağ ışıq verir, dedim. Başa düşdün. Və standart ağ ışıqdan çox gür olduğu üçün BMW-nin lazer texnologiyası deyirlər buna. Bunu başa düşdüyüb, bu əla. İndi keçək avtomobilimizin. Bu barmaqlıqlarına. Bunları sevirik, bunları öyrəşdik. Təzə çıxanlardan sonra bunları sevməyə başlayır insan istər istəməz. Maraqlıdır və burada da gördüyünüz kimi aktiv vent sistemimiz var. Lazım olanda, soyuq hava lazım olanda bir nəfis eləyir, açdı, soyutdu, gördü, nəsə üşüdü, bağladı. Mənə lazım deyə əslində bundan belə görürüm. Ön bamperimiz də M5 F90-ın bamperidir. Plug-in hibridlə bağlı olan prosesləri deyəcəm. Maşında məlumat o qədər çoxdur, həqiqətən. İstəyirəm, yavaş-yavaş kapotumuzu açaq və texniki məsələləri artıq biz mühərrikin yanında danışa bilək. Bir dənə də xırda nüans var, onu da deyim ki, hal-hazırda avtomobilimiz, belə desəm, xoddadır. Yəni, hal-hazırda işləyir. D-yə qoy, get söhbətidir. Ona görə də yüngül belə samolyot səsi eşidə bilərsiniz. Bu da elektrikin, belə deyim, tokun cərəyanın səsidir. Kapotumuzu açırıq. İlahi, aman tanrım. Təmiz bir mühərrikxana görürəm burada, çox sevirəm. Avtomobilin sahibinə də buradan təşəkkür edirəm ki, belə təmiz avtomobil saxlayır. Mən açığı düşünməzdim ki, deyəcəksiniz F10-da falan da var, mən düşünməzdim ki, nə vaxtsa 4 silindirli bir pikorka çəkəcəm, 5-ci heyrə çəkəcəm. Amma artıq günümüzün reallığı bunu göstərir ki, biz sizə 292 at gücündə olan bir 4 silindir mühərrik çəkirik. Ki, yəni düzdür, hamısı bu mühərrikdən əldə olunmur, çünki avtomobilimizdə plug-in hibrid olduğuna görə əlavə bir
belə desəm, elektrikli mühərik də var. O ikisi qarışır bir-birinə olur 292. Amma mühərikimiz haqqında məlumat verəsə olsaq, 2 litr həcmində turbo şarjlı minimum 95 ilə işləyən bir mühərikimiz var. Arxa hissəsində də gördüyünüz kimi, bax, burada çox əl vurmaq istəmirəm, çünki cərəyan, mərəyan, narıncı kabellər görə bilərsiniz. Bunlar da avtomobilimizdə olan elektrik mühərikinin belə desəm, kabelləridir. Ön hissədə artıq belə deyim, F seriyalardan bilirik. Burada rast borkası falan hər bir şey yerində. Mən BMW-ni sevirəm. Məncə bunu deməyə ehtiyac yoxdur. Və hələ də bu quruluş mənim çox xoşuma gəlir. Çünki sizlə yeni avtomobillər də çəkdiyimiz olur. Belə deyim, Alman istehsalı, Çin istehsalı və yaxud Avropa istehsalı. Onlarda bəzilərində görsən çox bağlayıb eləyirlər. Amma burada BMW yetərincə bağlayıb və lazım olan hissələrdə misal üçün, bax belə deyim, antifrizə su tökmək üçün hansısa belə deyim, cover-ı çıxardıb sonra antifrizin baçokuna çatmırsan. Əlvin altındadır, açdın, işimi gördün, düzdür. İnşallah lazım olmaz bura bir şey eləmək. Amma bu bir reallıqdır, birdən lazım oldu. Kapotumuzu istəyirəm bağlayaq. Kapotu da ki, kapot bağlamağı yaxşı bacarmıram, amma... Sənə baxanda biraz ürəkliyəm, hə? Gəlirik indi avtomobilimizin yan tərəfinə. Avtomobilimizin yan tərəfində biz avtomobilimizdə olmayan, avtomobilimizə mən düşünürəm 30-40% daha yaxşı göstərməyə çalışan bir diskimiz var. Disklərimiz isə üzərində FR Custom yazılıb. Mən bu avtomobilin diskini HRI disklərə bənzədirəm. Dizayn onu oxşuyur, yaraşıb, gözəl. Və təkər seçimini də çox sevdim avtomobilə. Çünki bizim cəmiyyətdə avtomobil yığan, avtomobil hazırlayan insanların hamısının da olmasa 90%-in elədiyi bir dənə səhv var. Yaxınca. 90%-in elədiyi səhv bilirsiniz nədir? Düzgün olmayan təkər ölçüsü. Hansı ki, təkər ölçüsünə siz həmin diski pis göstərə də bilərsiniz, əksinə çox qəşəng də gözə çarpan dərəcədə göstərə bilərsiniz. Bu avtomobilimizdə də elə F90 M5-in təkər ölçüləridir üzərində gördüyünüz kimi. Yəni həm ətlidir, həm də ləzzətlidir. O belə sözlər zatda. Təkər əladır, çox yəni içəri deyil, spacer falan istəmir. Bu xoşumuza gəldi. Burada bizim plug-in hibridin belə bir qapağı var. Onu da indi sizə göstərəcəm. Baqajda sürpriz var. Amma baqajı bir dənə belə eləsən, qatırsan. Bir dənə eləyəcəm. Baqaja bir dənə gəldin. Baqaja gəldin. Ha, açıldı. Mənim ayaqdadır problem. Bax, ayaqdan 5 dəfə yoxlamışam, işləyib. İndi nəsə tutuzdura bilmədim. Burada belə bir bizim... Belə də bağlar, ha. İndi baqaja gəlini göstərəcəm, narahat ol. Belə bir bizim burada aparatımız var. Çox sadə, çox rahat. Yadımızda atsa Wrangler hibrid çəkəndə, orada da şunur mudur. Biz bir şey şunurla oynayırıq da. Keçdi, öldü yox o söhbətlər. Ay, 98 vurdum, getdi zat, öldü o söhbətlər. Belə bir aparat var. Bunu qardaşım, çox rahat bir şəkildə. Bura taxdıq. Maşın söndü ya, hiss elədiniz. Cəddə, tokda ola-ola oynatmaq olmaz, telefon kimi. Burada da belə bir 220 girişimiz var. Çox sadə, yəni. Bu ora, bu da rozetkaya taxdınız. Və plug-in hibrid deyəndə elə bəziləri elə başa düşür ki, avtomobilimiz tam elektriklidir. Elə bir söhbət yoxdur. Sadəcə, ümumi avtomobilimizin, belə deyim, performansını qaldırmaq üçün, bundan əlavə də şəhər içində ekonomluq əldə eləmək üçün bu plug-in hibridi moda salıblar. Həm də təbiəti qoruyuruq, ekologiya falan o söhbətlərə görə lazımdır. Gördün? Bir dənə almaq lazım deyə bu baqajı öyrəşəmirəm. Gələk alım, öyrəşim. Bunu da bağladım. Keçik avtomobilimizin yan tərəfində yarımçıq qalmışdıq. Gördüyünüz kimi ətəklər aşağı hissə, bizim belə desəm padnoşka dediyimiz hissə də dəyişilib, M5-in üçün qoyulub. İndi deyəcəksiniz ki, avtomobil qəşəkdir. Misal üçün, bir dənə gözlə, bir dənə bax. Avtomobil qəşəkdir. Amma bəzi diqqətli izləyicilərimiz ola bilər ki, bizə desin ki, burada bu xromlar da bir dənə qara olsa yaxşı olardı. O da olacaq. Düzdür, biz avtomobilin sahibindən biraz belə aldıq maşını tez balacı ver çəkək hazır. Nə qədər ki satıb eləməmsən bilmək olmur. Ona görə bax bu hissələr də piano black rəngində olacaqdır. Yəni narahat olmayın. Hal-hazırda çəkilişdə bu formadadır. Lükumuz falan var da onu demirik də o söhbətləri qutaraq. Keçirik avtomobilimizin arxa tərəfinə. Arxa tərəfinə gələndə yenə bir M5 görüntüsünü görürük burada. Çünki ön tərəfdə olduğu kimi arxa bamperimiz də dəyişilib, arxa stoplarımız dəyişilib və bundan əlavə ən əsas məsələ avtomobilimizin belə desəm, katalizator falan hamısı yerində olmaqla arxa banka dediyimiz, arxa qazanımız
M5-ci ilə əvəz olunub, nasatqasına kimi falan. Maraqlı qəşin səsi var. Yəni, mən 2 litr həcmində olan mühərrikdən, katalizatordan falan belə yaxşı səs gözləmirdim açıq. İndi irəliləyən dəqiqələrdə siz də işləyəcəksiniz. Bagajımız da bax. Ayaq var da, qardaş. Bu formada açılır, rahat. Elə həmin formada da bağlayacaq, amma narahat olmayın. Keçək, bagaja baxaq. Bizim geniş bagaj həcmimiz var bu hissədə. Burada maşınalın kepkasını da görə bilərsiniz. Geniş bagaj həcmimiz var və bagaj həcmi dedikdə mən 5-ci seriyanın elə bir modeli yadıma gəlmir ki, onun bagajı balaca olsun. BMW sağ olsun 5-ci seriyaya həmişə family car gözü ilə baxdığı üçün geniş bagaj həcmi qoyur. Aşağı hissəmizdə belə deyim, yenə bagajdır. Yəni artıq biz yeni avtomobillərdə zapas təkər falan elə bir şeylər gözləmirik. Buradan da bağlaya bilərik istəsək. Bundan əlavə hop. Slow motion-dan versən də onu partlayır. Deməli millət, belə. İndi istəyirəm yavaş-yavaş keçək avtomobilimizin interyerinə tərəf. Amma interyeri keçməzdən əvvəl xırda bir sözüm olacaq sizə. Bax, kanal bağlanıb. Bilmirəm nə vaxt açılacaq. Biraz əsəbiyəm, eynəkdən prosto görmürsüz əsəbiyəm. Və xahiş edirəm, kanala abunə olun. Və açılan kimi ona abunə olun ki, biz də işimizə davam eləyə bilək, daha maraqlı videolar çəkə bilək sizlər üçün. Tak şu, mən getdim, maşın da xodda. Bomba kimi. Damn, it's so much going on in this world we call our home. They've been looting and protesting, trying to get it far home. Ain't nobody got us like we got us. Streets is in a frenzy, you see the riots. Stand up for a cause. Deməli millət, hal-hazırda avtomobilimiz hoddadır. Yəni start-stop-a falan önce basmırıq. D-yə qoyub. Bu. Remeni də sıxdı, sağ olsun. Yəni sistem bu. Toklu BMW çəkirik yenə siz üçün, belə desəm, amma birazdan bütün bu temaları sizə göstərəcəm. Deməli, indi mənə sual verə bilərsiniz ki, Fəxri, bəs biz bu avtomobili plug-in hibrid deyirik. Evdə qoyduq 220 ilə zaryatqaya. Bu neçə saata həll olur? Neçə saata dolur? 5 saata. Gördüm, qısa konkret, cavabı aldıq. 5 saata, əgər evdə siz zaryatqaya qoysanız avtomobili bizi, bu düşünməzdim, azınıza bu cümləni deyəcəm, amma belə var, reallıqdır. 5 saada dolur və 5 saat ərzində sizə 30 kilometr yürüş verir. İndi mənə deyə bilərsiniz ki, Fəxri, bu 30 kilometr gedəcək deyə 5 saat niyə qoyaq? Elə düşünməyin. Çünki avtomobilimizdə rejimlər var və bu rejimlərin sayəsində avtomobilimiz plug-in hibriddir deyə litrajımız, yəni yanacaq sərfiyyatımız tamamilə çox-çox azalır. İndi onlara da gələcəm. Və bundan əlavə də hal-hazırda videomuzda sağ tərəfdə avtomobil kataloqunu görə bilirsiniz. Ətraflı məlumat istəsəz, maşınal saytına daxil olub, baxa bilərsiniz bu hissədən məlumat ala bilərsiniz. Amma bu tərəfdən də mən öz bildiklərimlə də sizə çatdıracağım bütün informasiyanı. Avtomobilimizin indi hal-hazırda tamamilə elektrikli. Tesla kimi düşünün, Tesla kimi sürürük. Birazdan modlarımız dəyişəcək, onları da sizə göstərəcəm. Və hal-hazırda 13 kilometr göstərir ki, 13 kilometr sadəcə elektrikdən istifadə edərək hal-hazırda mühərrikimiz sönlü vəziyyətdədir. Onu da qeyd edeyim. Rahatlıqla sürə bilərik. İndi bir dənə buranı gözləyək. Belə daşlı yoldan da keçək. Yəni 20-li diskə görə yumuşaqdır məncə və əgər fikir versəz, avtomobilimiz standart G30-dan biraz aşağı, biraz pasatqalı görsənir. Bunun da səbəbi avtomobilimizin üzərində orijinal sport yaylar var. Bunun sayəsində avtomobilimiz yerə biraz daha yaxın və ən əsas məsələ idarə etmədə bizə çox böyük plusları var. Bunu da artıq sport yay və yaxud kailover istifadə edən insanlar mənim nə demək istədiyimi dərhal anladı məncə. Bu formada indi və indi mənə deyəcəksiniz ki, qaqa, bunun çölə F90 içində isə heç M rulu yoxdur. Çünki bizim bildiyim bu BMW yığanların, BMW sevərlərin ən böyük xoşladığı şey M ruldur. Bilmirəm niyə. Mənim də xoşuma gəlir, amma M rul mütləq olmalı deyə bir şey yoxdur. İçərisi sadədir, amma avtomobilimizin oturacaqları gördüyünüz kimi M paketdir. Yəni M aid. Bunu sizə vurğulaya bilərəm. Bundan başqa nə xoşlanılır bizdə? Bunda nədir? Onu demək istəyirəm. Bizdə xoşlayırlar qara olsun, oturacaqlar qara, dam qara. Düzdür, bunda da dam qaradır, amma oturacaqlarımız bej də deməzdim. Çünki bej rəngi mən də sevmirəm. Bu 46-larda, 60 qızıllarda falan bej rəng gəlir belə biraz
tünd bej gəlir. O xoşuma gəlmir. Burada biraz ağ çalarlı alıb. Görürsünüz, bir də keçir önümüzdən. Burada ağ çalarlarla olan bir bej rəngdi. Xoşuma gəldi. Bu da okey, ləzzətli. Multimedia tərəfinə gəldikdə isə multimedia, əgər bizim BMW X6M Competition videomuza baxmısınızsa, eyni funksiyaların bir çoxu bu avtomobilimizdə də var. Hansı ki, barmağımızı lazım, belə eləyirsən, vot. Gördüyün kimi, Nərman yəqin çəkir, kod verir, nə bilim, barmağından təzdən belə eləyirsən, kodunu alır. Bunu nə var, nə belə eləyirsən, mahnını dəyişir, belə eləyirsən, pis göstərsən, şey eləyir. Mahnımızı dəyişir. Hələ də tokla gedirik. Dönəndən sonra tokla bir dənə qazlayacaq. Qazlayacaq da tokla biraz qəribə gəlir. Amma bir dənə yoxlayacaq görək necə gedir. Daha sonra artıq 292 at gücünü tam formada sizə göstərmiş olacaq. Head-up, med-up, onlar var da. Day, bu cruise control, distronic, bunlar demirəm. Bunlar hamısı var. Təzə avtomobildir. Çəkirik. Hal-hazırda priborda bilmirəm, görə bilirsiniz yoxsa yox. Hal-hazırda avtomobilimiz tokla olduğuna görə e-drive-da 90 milə qədər avtomobilimiz sürətlənə bilər. Bu da ki, hardasa 140 falan eləyir, 140 kilometr falan eləyir. Bir yoxlayaq. Gedir də, nə qardaş? Qəşəng, qəşəng. Xoşuma gəldi və indi deyəcəksiniz ki, tokludur, bu nətər Scorus keçirdir? Qardaş, bu plug-in hibriddir. Teslada falan Scorus yoxdur. Scorus deyəndə sürətlər qutusu pilləlidir. Amma sırf, düz dedim, deyəsən, başım qarışdı. Teslada, qardaşım, pillə yoxdur. Sürətlər qutusunun bir pilləsi var. Onunla bir ki, 100-ə kimi gedir, yəni 100%-ə qədər gedir, təzdən 0-a düşür. Amma bu avtomobilimiz həm elektrikli, həm daxili yanma müəyyəşli olduğunu öyrə, bizim burada BMW xəyanət eləmir. Yenə də ZF transmissiya istifadə edib. ZF-in 8 pilləli sürətlər qutusu var avtomobilimizin üzərində. Və 8 pilləli olmağı o demək deyil avtomobilimiz çox bərk gedir söhbəti. Artıq bildiyimiz kimi sürətlər, pillələr çoxaldıqca artıq bu ekonomluğa doğru gedir. İndi deyəcəksiniz ki, yaxşı. Belə, gedir, qəşəyin hələ 292-ni göstərməmiş ya. İstəyirəm sizə biraz hazır ekonomdan danışırıq, ekologiyanı qorumaqdan danışırıq, elektrikdən danışırıq. İstəyirəm biraz yanacaq sərfiyyatı ilə bağlı sizə məlumat verim. Avtomobilimizin sahibinin dediyinə görə, aldığımız məlumata görə, avtomobili maksimum dərəcədə sürür. Yəni, həmişə tələsir bu adam, ora, bura, harası. Ona görə də avtomobilimizin sərfiyyatı o sürüşlə belə 8 litr olaraq, düz deyirəm, qardaş, 8 litr olaraq qeydə alıb. Amma belə normal sürsən, biraz da, belə deyim, hibridin istəyinə uyğun sürsən, haradasa sənin şəhər içi yanacaq sərfiyyatın 100 kilometrə düşəcək, nə bilim, 4 litr, 3 litr, 3 litr, bax, belə bir şeylər düşəcək. Hətta, yəni, əgər az sürürsənsə, evdən işə, işdən evə sürürsənsə, sən konkret, yəni plug-in hibridlə, elektriklə də gedə bilərsən, onda olacaq sərfiyyat 0. Hamanı sataq. Hamanı, darıxmanı Qallandiyaya satacım. Narahatçılığı yoxdur. İndi modlara keçək. Modlarımızda burada bildiyimiz kimi Eco Pro, nə bilim, Comfort. Eco Pro-nu burada individual da, bax, buradan göstərək daha doğrusu. Standart, individual falan işləyə bilirik. Comfort var, Sport var. Sportu da istədiyimizə görə tənzimləyə bilirik, amma məsələ o deyil. Sən sporta qoyun kimi xoddandı falan. Burada bizim balaca bir dənə düyməmiz var. E-Drive olaraq keçir. Bunu basanda artıq bizdə Max E-Drive var. Burada sadəcə avtomobilimiz elektriklə gedir. Elektriklə hərəkət. Yəni o deyirəmi işdən evə, evdən işə söhbəti. Dəyişsək olacaq battery control. Battery controlda avtomobilimiz benzinlə işləyir və belə deyim, üzə aşağı gedəndə tormozlanma zamanı özü elektrik belə deyim, hazırlayaraq batareykaları doldurur. Belə bir söhbətdir. Bir də auto e-drive. Azərbaycan dilində Prius. Bu qədər sadə. Nə məndə Prius? Sizin sürüş tərzinizə uyğun olaraq lazım olan da belə deyim, motoru işə salır, lazım olan da toka keçir. Nə bilim, svetofordan tərpəndə tokla tərpəndə sürüşümüzə baxır. Yəni Prius nətərdir? Belə deyim, çox adam Prius sürüb deyə ölkədə hamın xəbər var da işləmə prinsipi. Daha rahat başa sala bilim deyə. Belə bir şey. Antisonosumuzu söndürdük. M loqomuz gəldi, xoşuma gəldi balaca bir nəyin M loqo gəldi sporta görə. Getdik.
100. Yani orada böyle rəqəmi çok fikir vermeyin, o minləndir. Qəşəng. Səhv eləmirəmsə 5-8 olmalıdır. Sıfırdan 100'e sürətlənmə. Səhv eləmirəm. Bildim kupedir. Hə. Texnologiyaya bax deyirəm. 2 motor. Pitorka sürürsən. Yani o vaxtı 34 kızovda olub da 518 köhnələrdən beri. 1.8 yəyib yerimirdi onda maşın. İndi 2 motor, turbo, hibrid falan hamısını yığıblar. Gedir da qardaş. Zolağı tanıma falan hamısı işləyir vəziyyətdədir. Burada mənə göstərir ki, qardaş belə bil. Zolağı da deyən falan. Gördüm bunların hamısını. Qəşəng. Bu evrimi də. Susan gedir. Sevdim bunu. Qəşəngdir. İndi keçək. Söhbətlərin hamısını danışdıq. Sərfiyyatı danışdıq. İndi öz fikirlərimi istəyirəm bölüşmə avtomobillə bağlı. Mənim fikrimcə düzdür, avtomobilin qiyməti bahadır və yaxud ucuzdunu deyə bilmərəm. Deyəcəksiniz ki, bizdə pul hardandır, zadı yazanlar olacaq. Yəni, mən də sizin gündəyimi çox elə şey eləməyim, fikirləşməyim. Yəni, 400 çox qəşəng gəlir. 400 yeri var. Qəşəng. Diqqətli olmaq lazımdır. Yəni, qardaş, mənim xoşuma gəldi maşın. Çox qəşəngdir. Və açığı şəhərdə F seriyalar çoxalıb və artıq F seriyalar G-yə falan yığırlar, M5-ə falan yığmaq istəyirlər. Elə bir fikriniz varsa məncə eləməyin, çox da yaxşı görünmür, mənim şəxsi fikrimdir. Bu avtomobillə də gəldikdə isə hal-hazır ki dövrdə bizə nə lazımdır? Ekonomluq, sürətli geçsin ama, rasxod az olsun, özü geniş, bagajı geniş və problem yaratmasın. Məncə bu söhbətləri hamısı bu, belə deyim, bu suallarının hamısını bu avtomobil qarşılayır. BMW-ni sevirik və BMW də sağ olsun hələ də özünü sevdirməyə davam eləyir. Deyəcəydim ki, açar. Bax, bu açar. Açarı qəşəkdir açığı. Misal üçün, nəyə görə deyirəm? Bu avtomobilə görə çox qəşəng açardı. Amma X6 M Competition-da bu açar olmamalıydı. Bax, buradan Kərimə də səslənirəm. Hal-hazırda bu avtomobilin dizaynerdir Kərim Həbib. Zəhmət olmasa Kərim qardaş. Açara bir əncam çəkin. Dizayn tərəfinə gəldi desə zarafatsız Kərim falan deyirəm. Doğrudan Kərimdir. Livanlı bir dizayner. Dizayn elib avtomobili. Hansı ki həmən dizayner BMW Y60 o Akula dediyimiz kuzovun interiyerini dizayn elib o vaxtı. Kərimlə gözdə açın Sviyada çıxsam deyəcəm ki o 60'da kondisionerin yeri var. O mənim heç xoşuma gəlmir. Onu vurğulayacağım onda. Belə millət. Maraqlı bir video aldı məncə. Avtomobilimizin interiyerində indi hələ ki, iki çox oynatmıyor. Hə. Avtomobilimizin interiyerində də ki, wireless telefona qoymağa, zaryatkaya qoymağa yerimiz var. Memory paketimiz var, elektron sizinkamız var. O biraz alverç kimi dedim hamısın. Yəni, var da hamısı var, lükumuz var, açılır, bağlanır. Yəni, bu xırda nüansları artıq bilirsiniz ki, mən vurgulamıram. Çünki ehtiyac yoxdur, olmalıdır bunlar bu maşında. Komfortda da gedir ha. Komfortda da gedir. İndi, qardaş, mən öz fikrimdir, mən bu çevirmək istəyirəm toka. Tok xoşuma gəldi, brad. Onsuz bilirəm ki, bu gedməlidir də qın-qın səsi gəlir, amma toka var. Gözdən itdin. Yeri var. Neysə. BMW sürücüyü qardaşım, bundan bir şey gəlməlidir. Qardaşınız bütün knopkalarda bastı, fikir versən. Bu HR-i nətər dönür, qardaşım. Yaxşı tut. Bomba kimi də dönür. Sevirəm də BMW-ndə, qabaq çəkən eləmir də bunları da. Allah haqqı, ya 4 çəkər X-Drive, ya da ki, arxa çəkər ki, sür də rahat. Xoşuma gəldi. Hə, battery charge, harada qalmışdı. Hal-hazırda gedirik, tormuz veririk falan, bizim batareykamız, belə desəm, zaryatka yığır. O, yaxşı bir nüansdır. Və avtomobilimizin, belə deyim, bu M5 qazanında rahat eşitmiş oluruq. Qəşəng, ben sevdim. Dəhrusun. Deməli millət, bu da sizə BMW M5 F90 görünümlü plug-in hibrid G30 incələməsi. Məncə elə bizim şəhərin malı belə bir avtomobildir. Həm ekonom, həm də gözəl görünüşlü. Zəhmət olmasa kanalıma abunə deyilsinizsə, abunə olmağı unutmayın. Videomuzda bəyənməyi, aşağı hissədə
şərh yazmağı unutmayın. Özünüzü yaxşı baxın, sağ olun, salamat qalın.